Gözler hankendiye dikilip. Evvel o istikamette gözümüz yol çekerdi, hayala dalardı. Göresen mümkün olar mı düşünce sualı beynimizi gurt kimi gemirerdi. Şuşa'nın ne zamansa azat edileceğine inanırdık. Hankendi hakta ise. Hayalen bele ora gidip çıkmakta çetinlik çekirdik. Ancak indi bu şehirde futbol yarışması geçirilir. Qarabağ Moykin tarihi ve Remzi karşılaşmasını izleyirik. Prezident İlham Aliyev yarışmadan evvel stadyonda mühteşem nitq söyledi. O çıxışdakı detallara varmayacağım. İlham Aliyev'in çıxışı bütöv halda büyük siyasi ve geopolitik hadiseydi. Separatçıların 30 ildən çoxdur özlerine yuva ettiği tarihi Azerbaycan şehrinden İlham Aliyev dünyaya seslendi. Global güclere mesaj verdi. Buradayım, sizin beslediğiniz separatizmin yuvasını başınıza yıkmışam. Onun yerinde gözellik yaratmışam. Prezidentin oyuna Remzi start vermesi de bir ayrı məna daşıdı. İlham Aliyev meydançanın merkezinden topu Moykin oyuncusuna attı. Təsadüf sayıla bilməz. Top yeniden ordudadır ismarışı kimi yozmaq olar. Sülh tərəfdarıyıq, ancaq ordu amili her zaman ön planda olacaq. Xankəndi stadionu, Qarabağ Moyk maçında topa ilk toxunuşu İlham Aliyev etdi. O top həm də Azərbaycan üzərinə oyun oynayan qüvvələrin qapısına vurulan qələbə qolu kimi tarixə yazıldı. Xankəndidəki futbol yarışması bir mərhələnin bitdiyinin, yenisinin başladığının simvoludur, siqnalıdır. Müharibə, hərbi qarşıdurma qutardı, bölgəyə mədəni kütləvi tədbirlər gəlir, sülh gəlir. Bir mesaj da budur. Prezident Aliyev müharibədən dərhal sonra Ermənistana barış əli uzatmışdı. Demişdi, müharibə başa çatdı, gəlin sülh, əminamanlıq şəraitdə yaşayaq. Ardından 3+3 formatını təklif etmişdi. Bütün bunlar Laçın işğaldan azad olunduğu gün prezidentin televiziya ilə xalqa müraciətində səsləndirilmişdi. Sonralar da belə çağırışlar çox oldu. Bu ilin may ayında İlham Aliyev Laçında olarkən bildirir ki, separatçılar könüllü təslim olsalar, onları əff edə bilər. Bu təkliflərin heç biri Ermənistanı, separatçıları ağıllandırmadı, xəyal dünyasından oyatmadı. Revanşizm xəstəliyindən sağaltmadı. Son zərbə həlledici həmlə bu ilin 19-20 sentyabrında oldu. Ordumuzun keçirdiyi bir sutkalıq antiterror əməliyyatı Qarabağın işğalına son qoydu. Erməni separatizmini süqutu uğratdı. Azərbaycanın ərazi bütövlüyü tam və bir mənalı bərpa olundu. Separatçılar əli qolu bağlı Bakıya gətirildi. Bu qədər olanlardan dərs çıxarmaq əvəzinə yenə sülh bağlamaqdan yayınır Ermənistan. Havadarlarına arxayın olub prosesi uzadır. Nə etsə də xeyri olmayacaq. Azərbaycanın diktəsini, şərtlərini qəbul edəcək. Nikol Paşinyan ya da ondan sonra gələcək rəhbər sülh sazişini Azərbaycan prezidentinin təklif etdiyi masada və paytaxtda imzalayacaq.